en mavi denizin sahilinde. Sınır müellifi Clementi Mintz. Rejisör Boris Barnett. Operatör Mikhail Kirillov. Bestekar Sergey Potocki. Ressam Viktor Adın. Мария – Елена Кузьмина, Юсиф – Лев Свердлин, Алеша – Николай Крючков ve başkaları. Mejra Pomfilm ve Azerfilm'in birge isteği salı. 1935. yıl. Qəzərdə baş verən qasırğada gəmi batıb. İki sutka dalgalar onları cənuba doğru aparırdı. İki sutka ərzində iki gənc ölümlə mübarizə apardılar. Kömək elə. Qıdıqlama, qıdıqlama, qorxuram. Xəzərin cənubunda, Sovet Azərbaycanında bir ada var.
Necə də gözəl adadır, hə? Hə, çox gözəldir. Nədir, mənlə razı deyilsən? Alyoşka, ora bax. Onlar orada nə edirlər? Mən nə bilim. Necə də maraqlı vəziyyətdir. Hamısı arvadlardır. Qadınlar. Hə, qadınlar. Hə. Heç olmasa bir ölü vay ördək vur. Yoxsa sən ova çıxanda adada hamı eylə-eylə gəzir. Alyoşka, biz səndən dənizdə 111 dəfə qasırğada ölümlə üz-üzə olmuşuq. Mən qorxmamışam. Amma qadına xoşuma gəlirsən deməyə qorxuram. Qorxmursan? Maraqlıdır. Burada kim var? Hey!
Oy. Salam. Salam. Size kim lazımdı? Cazibedar vatandaş. Kolxozun rəhbərliyindən kimisi görebilirim? Bilirsiniz. Ben ora baktım, hiç kim yok idi. Siz bura bakın. Bu nedir böyle? Ezamiyet senedi. Kimindi? Benimdi. Okuyun. Yuyulub. Size ne lazımdı vatandaş? Necənin ne lazımdı? Şehre mexaniklə bağlı müraciət eləmisiniz? Eləmişik. Mən də gəlmişəm. Mexanik? Mexanik. Doğrudan? Ha. Allah, əzizim. Niye böyle sevinirsiniz? Ne sevinmeyeyim? Elə bilirdik sabah dənizə çıxmayacaq. Və sizinkilər hardadır? Bizimkiləri oraya göndərmişik. Uzaq şərqə gediblər. Sakit okyan donanmasına. Biz bütün mövsümü burada olacağız. 3 ay. Onlar kimdi? Benim brigadam. Korkaqdılar. Böyle demezdim. Artist, tanış ol. Gelin. Mexanik. Mexanik. Hə, axır ki. Salam. Kolxoz sədridir. Axır ki gəldiniz. Gəldik. Hey Maşenka, yoldaşı ötür, gəmini göstər. Gidək. Bu da o, baxın. Hoşuma gəlir. Hoşunuza gəlir? Həm də çox. Hem de çok. Ondan da artık. Eğer ondan da artıqdırsa, onda dikkatle bakın. Onun neyine bakın? Her şeyi sürebilirim. Motosiklet sürürüm. Avtomobil sürürüm. Vesaire plan sürürsünüz? Sürürüm. Yalancı. Bu nedir? Benim sevimli muncuklarım. İndi çıxar onu. Tez ol, suya başvur. Cəld ol. Demədilər çıxar. Biabırçılıq. Xahiş edirəm, narahat olmayın. O hamısını yığacaq. O yaxşı üzür. Deyirəm, narahat olmayın. Hələli isə məni kolxozun idarə heyətinə ötürün. Mənim ezamiyyət sənədim var. Buyurun. Vay, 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 vay. Bu da yuyulub. Ne yuyulub? Sənət. Yox, sənət var. Möhür də var. Amma hərflər yoxa çıxıb. Eyb yox. Məni kolxoza aparın zəhmət olmasa. Çıxaracaq, çıxaracaq. Narahat olmayın. Alyoşka, sən hamısını yığ, yaxşı? Narahat olmayın. Onların komünizm işıqları kolxozunda həyatı belə başladı. Həyatında cəmi bir dəfə gördüyün qıza görə iştahı itirmək heç vaxt. Yalan deyirsən. Ölürsən onun üçün.
hamının acığına yiyirsən. Səhv edirsən. Mənim güclü iştaham var. Sən özün onun üçün ölürsən. Mən bunu çox yaxşı görürəm. Bəsdir. Ay! Qulaq as, Alyosha. Gəl mübahisə eləməyək. Sən burada bir saniyə otur, heç yerə getmə. Mən indi gəlirəm. Nuş olsun. Ax. Vay, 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 vay. Hər səhər, aydın parlaq günəşli havada, qasırğa və tufanda, soyuq şimal küləyi, Hindistandan canub küləyi əsəndə, Alyosha ilə Yusif balıqçılarla bir yerdə dənizə balıq tutmağa gedirdilər. Və günlərin bir günü Alyosha! Alyosha gəmidə yoxdur. Necə yoxdur? Yoxdur. Yoxdur da. İndi gəlib onu taparam. Thank you.
Alyoşka xəstələnib. Deyir, ürəyim ağrıyır. Dənizə çıxmaq istəmir. Nə ürəyi? Onun ürəyi hamıdan sağlamdır. Alyoşka! Köpək oğlu! Gəmi dayanır. Nə olur? Ağlayırsan? İşin qızğın çağında ağlamaq olar? Hə? Hə? Bəlkə haransa ağrıyır? Ağrıyır. Həkim lazımdır? Lazım deyil. İşin qızğın çağında bu heç də yaxşı alınmır. Mühərrikli gəminin əvəzinə balıqçılar dənizə qayıqda çıxmalı oldular. Hədə, Alyoşka, köpək oğlu! Gəmi dayanıb, ey! Hə, itələ, itələ! İtələ, itələ! Hə, itələ! İtəliyin! Hə, bir də! Bir də! Bir də! Hamı bir yerdə! İtələ, bax belə, yaxşıdır, yaxşıdır, əla! Hə, hə, yenə, yenə! Belə, belə! Əhsən! Hamımız birdən! Hə! Hə, hə! Gecə balıqçılar dənizdən qayıdanda Alyoşa şəhərdən adaya qayıdırdı.
Bağışlayın Maşinka. Aloşka. Aloşka. Biz danışmalıyıq. Demi daha desem daha yer. Eğer ben derdimi daha desem daha yer. Niye bana öyle bakırsan? Ben öyle bakma. Deyin ki mənə elə baxmasın. Mən öz dostumdan danışmaq istəyirəm. Ən yaxın dostum və yoldaşım barədə. Budur o. Burada durub. Hiləgər və fırıldaqçı. Ona baxın. Aloşka, axı mən sənə dedim ki, mən ölüm. Gedək də. O isə, of eləyib, ağladı. Dedim həkim lazımdı, lazım deyil, yox. Biz hamımız deyirdik, xahiş eləyirdik, üz vururduq. Aloşka, gedək, gedək. Gedək. Osa gəlmədi. O getdi. Hara getdi? Şəhərə getdi. Getdi ki muncuq alsın. Axmaq-axmaq şeylər aldı. Axmaq şeylər. Başa düşürsən? Hə? Sən bütün kolxozda tək mexaniksən. Tək. Başa düşürsən? Başa düşmürsən. Gəmi dayanmışdı. Dayanmışdı. Nə qədər balıq çatmır? Hə? Beş dəfə çox çatmır. Sən necə bütün kolxozu allatmağa cürət elədin? Həm də məni. İcazə verin, mən də söz deyim.
Bilirsən nə var, Yusif? Sənə baxıb fikirləşirəm ki, Maşa ilə sən evlənməlisən. Mən? Sən. Mən? Alyoşka! Mən ölüm. Düz deyirsən. Mən evlənirəm. Mən evlənirəm. Alyoşka, necə yaxşı həyatım olacaq? Əla olacaq. Bilirsən, biz Maşenka ilə ikimiz bir olacaq. Bir yerdə dənizə çıxacaq. Bizim oğlumuz olacaq. Qızım olacaq. Çoxlu, çoxlu. 1, 2, 3, 4, 5. 5. Ax, bilirsən, özümə necə toy eləyəcəm? Təsəvvür elə. Dəniz, qağaylar. 10 gəmi. Biri-birinin ardınca. Hər bir gəmidə 21 musiqiçi. Yox, 22. Sən bütün simfonik orkestrin dirijorusan. Başla! Musiqi çalınır. Uca dağlar başında bir sürü qoyun, bir sürü qoyun, bala bir sürü qoyun. Uzaqdan baxmaqla mən necə doyum, mən necə doyum, bala mən necə doyum. Ah, necə də gözəl musiqidir. Hətta balıq da suda qulaq asır. Bizsə üzürük, üzürük. Yox, üzmürük. Uçuruq. Qağayı kimi. Necə də yaxşıdır. Yox. Evlənməyəcəm. Sənə yazığım gəlir. Bacarmaram. Alyoşka, qulaq as. Gəl, açıq danışaq. Bəsdir, boş-boş danışdıq. Sən Maşinkanı görsən, qulağının dibini görəcəksən. Maşinkanı sənə verməyəcəm. Heç vaxt. Bəs mən nəyəm sizin üçün? Axmağam? Elə bilirsiniz, mən sizə maşınkanı verəcəm? Bəs siz elə bilirsiniz, mən sizə maşınkanı verəcəm? Maşınkaya görə cəbhədəki kimi döyüşəcəm. Xox, qoxdum. Qoxmuram. Nə qışqırırsan? Buna bir bax. Elə yox, elə yox. Sən neynirsən? Gəl ondan soruşaq. Gəl soruşaq. Maşinka. Maşinka. Tam sürətlə geri.
Bugün nəsə hamı çox ciddidir. Машенька! Bugün Xəzərin cənubunda balıq mövsümü başa çatdı. Yusif və Alyosha şəhərə qayıtmalı idilər. Hər yerdə bayram idi. Komünizm işıqları kolxozunda isə Dəniz bizim sıralarımızdan çox sevdiyimiz yoldaşımızı apardı. Gözəl briqadir həyatdan getdi. Maşınka artıq bizimlə deyil.
həyatda yoxdur. Əziz dostumuz artıq yoxdur. Maşa. Kim ölüp? Deyin. Sakit. Sen ölmüşsen. Sen ölmüşsen. Sen ölmüşsen. Sen ölmüşsen. Sağdı. Birinci kadın brigadasının atamanına. Al Maşinka. Yelle onu! Dayanın aziz yoldaşlar! Ne indirsiniz? Dayanın, dayanın! Dayanın yoldaşlar! Dayanın! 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 Yoldaşlar, dayanın!
Məndən də yaxşı zərbəçilər var. Onları yerləyin. Yaxşı, hamını növbə ilə. Yoldaşlar, sizdən çox xahiş edirəm, yoldaşlar. Alyoşka, biz sənlə yoldaşıq, ha? Alyoşka, biz sənlə yoldaşıq, düzdür? Bəsdir, bəsdir, bəsdir. Çox xahiş edirəm, bəsdir. Başım hərlənir, bəsdir yoldaşlar. Bəsdir yoldaşlar, bəsdir. Alyoşka, biz sənlə yoldaşıq, ha? Yoldaşlar, bəsdir, çox xahiş edirəm. Alyoşka, biz sənlə yoldaşıq, ha? Bunu unutma Alyoşka, unutma. Yelle onu. Çox sağ olun. Çox sağ olun yoldaşlar. Çox sağ olun. Xahiş edirəm. Mənim evdə işim var. Alyoşka məni gözləyir. Yoldaşlar, kostümü geyinip bakmak lazımdı. Ne bilmiyorlar, belki hemen ölçü değil, pis kalacak. Yaxşı oturmayacak axı. Düzdü, mütlə geyinip bakmak lazımdı, belki yaxşı olmayacak. Lazım değil, lazım değil, yaxşı olacak. Dayan, dayan baba, lazım değil, benim eynim olacak. Axı, ben sana adam dilinde deyirəm. Maşinka, səndən danışmalıyam. Yaxşıdır, adam dilində deyirəm ki, məni Alyoşka gözləyir. Başa düşürsən, Alyoşka gözləyir. Nə olsun, Alyoşka gözləyir. Baba, lap əynimədir, mənim ölçümdür. Baxmaq lazımdır. Lazım deyil, mənim ölçümdür deyirəm, axı mənim ölçümdür. Nə rahat olma. Şalvarı çıxarma, şalvarı niyə çıxarırsan? Baba, bəlkə indi mənim sevdiyim qızı əlimdən alırlar. Hə? Qulaq asın, siz nə inirsiniz? Məndən nə istəyirsiniz? Lazımdır, lazımdır, geyinməlisən. Qulaq as, baba. Ay, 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 baba, ay, ay, ay. Bəlkə də mənim xoşbəxtliyim indəlimdən gedir. Məni qıdıqlama, qıdıqlama. Geyin, geyin. Bıraq, bıraq, bəsdir, bəsdir. Əynim olur, bax, mənim ölçümdür. Baxmaq lazımdır. Bəsdir, əsli mənim ölçümdür. Lap əynimədir, baba, lap əynimədir. Bıraxın məni, bıraxın məni. Tərpənmə. Maşinka, hazırsan? Alyoşka? Alyoşka. Qorxma, qorxma. İndi getməyəcəm. Get, danış. Gedə bilmərəm. Başqa vaxt gedərəm. Gedə bilmirsənsə, mən gedəcəm. Hara? Çəkil. Hara? Çəkil, çəkil. Hara gedirsən? Bıraq. Hara? Bıraq. Alyoşka, aç, aç. Alyoşka, aç deyirəm, aç. Nə olub? Heç nə, heç nə. Alyoşka, aç dedim, aç. Aç deyirəm sənə. Alyoşka, aç!
Yaxşı. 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 Eh, baba, baba. Dedim axı geymək lazım deyil. Laf əynimədir. Bax, bu da axırı. Səni sevirəm, Maşınqa. İşə bir bax. Necə yəni sevirsən? Əməlli başdı. Sevirəm. Nə danışırsam, Alyoşka? Əzizim mənim. Qoçağım mənim. Qoçağım. Mən onu heç sevmirəm. Bəs o səni? Məncə o səni sevir. Yalan deyirsən. Get özündən soruş. Sən onu qətiyyən sevmirsən? Yoxsa biraz sevirsən, hə? Eyləş, Yusif. Gəl danışaq. Gəl danışaq. Maşinka. Bir yerdə dənizə çıxacaq. Mən Alyoşkaya başa salmaq istəyirdim. Amma o qaçdı. Aha. Sən mənə qulaq asarsan və başa düşərsən. Əlbəttə başa düşərəm. Mən səni sevirəm, Maşinka. Mən isə başqasını sevirəm. Bağışlayın, Maşinka. O yenə mənə aldatdı. Kim? Alyoşka dedi ki, sən məni sevirsən. Dayan. Burax. Dayan. Burax. Dayan, Yusif. Bax. Qardaşındır. Yaxşı oğlandır. Qardaşım deyil. Nişanlımdır. Mənim sevgilimdir. Ona söz vermişəm. İndi uzaqdadır. Sakit okeanda. Eybi yox, Maşinka. Mən səni çox sevirəm. Başa düşürsən, sevirəm. Başa düş. Birdən Varaşov səni hərbi xidmətə çağırsa? Lap yaxşı. Və sən uzağa. Sərhədə getsən. Gedərəm. Sənin sevgilin isə özünə başqasını tapsa, gözləməkdən yorulsa, onda özünü necə hiss eləyəcəksən? Çox pis, hə? Bax, bu barədə fikirləş. Düz deyirsən. Amma mən... Mən səni daha çox sevirəm, Maşinka.
Hey! Peter! Bir dakika buraya gel. Salamat kalın, Luba. Sağ ol, Petya. Esara gelirsen. Eve gelirim. Bizde de mevsim başlayır. Bes gemi. Senin de özün bacararsan. Onda, sana yakşı yol, Alyosha. Sağ ol, Petya. Hamıyla sağollaşmak yadımdan çıktı. Benim əvəzime hamıya baş eğin. Bizim qayıqçılar qayığı sizə qaytararlar. Ey, mənə baxın! Dənizə çıxan kimdir? Alyoshka gitti. Ara! Eve kayıttı, eve! Alyoshka eve gidip. Alyoshka! Dayan! Dayan diyorum! Maşika, ben bu dakika. Ben de eve gidirim. Bizim ateşli salamlarımızı bütün kolxoza çatdırın. Yüreğden gelen en hoş salamları. Ay, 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 gıdıqlama da. Yadımdan çıkmıştı. Sevmir. Ne olsun? İyi becerdi. Alyoshka, niye yalan diyorsun? O çok güzeldi. Çok yakışı kızdı. Sen onu sevirsen. Öyle ben de sevirim. Ama onun nişanlısı var. Ne nişanlı? Ne? Yakışı olandı. O sakit ya da büyük okyanda donanmada kulluk eliyor. Nişanlı. Dörd ildi dənizdədi, hələ də nişanlıdır. Köpəyə ola! Birdən biz də nişanlı olsaq. Bizi sakit ya da böyük okyana xidmətə çağırsalar. Hə? Nişanlın da özünə başqasını tapsa. Onda özünü necə hiss eləyəcəksən? Çox pis. Ona görə də bu heç də yaxşı alınmır. Çok pis alınır. Benden razı değilsen. Leti быстрее, чайка, синим море вечер настает. Поскорее, птица, узнай-ка, как милый.
starszy jemu nie stanu, a ją tu żyć, grusić nie ustanu, dolga jemu ludzi. Leci choć nuci ptica, wolnym czasem, siparişiyle 2013. yılda Bakı Film Kino Stüdyosu'nda seslendirilip filmin sonu.